Heç bilmirəm haradan başlayım. Birinci dəfədir ki, New York'a gedirdim. Oranı görmək istəyirdim. Maraqlı idi ki, musiqicilər necə işləyir, yaşayır. Onların işə yanaşması tamamilə başqadır. Mən daha çox Bakıdakı iş ab havasını bəyənirəm. Axşam az xəbər verir ki, bu sözləri ASTV-də yayımlanan Gün Başladı proqramında əməkdar artist Səbinə Babayeva deyib. O bir neçə gün öncə döndüyü Amerika haqda təəssüratlarını bölüşüb. New York'u başqa cür təsəvvür edirdim. Filmlərdə gördüyümüz şəhər, sən demə oranın cəmi bir rayonudur. O da Manhattan adlanır. Qalan 5 rayonu böyük bir kənddir. Bakıya, Moskovaya, 8-ci kilometr qəsəbəsinə oxşar bir yerlərdir. Məəttəl qalmışam ki, Amerika bu imiş, bizə göstərilən ancaq Manhattan'dır.